Ha, onun sözü təqdim edin, ben yok razı değilim. Yarım fikirlərinə var edən əksiyyələr var. Maraqları söz anahtarı. Sonra. İslam ürünü saydılar. Yaşama ürünü dedilər. Təhsil ürünü dedilər. Söz anahtarı dedilər. Kitab çatlardan istifadə etməyəcək. Ürünü götürək. Sıra saydılar. Sonra. Ha, sonra. Təhsil dedi, təhsil almalı yoxdur, onun sərəsində yəni ki, yəni təhsil almalı yoxdur, deyilir, yəni sınırsın. Sonra, sağlam yoxdur, deyilir. Sıraatı da deyilir. Onu deyilir. Nə? OMH təbələrə verilən imtiyazlar var. Şimdi imtiyazlarla bir yukarı karıştırmayın. Buradan ben bildiğim kadar yukarısı bir şahitlerdi, değil mi? 9-10-11 şahitlerdi, 9-10 şahitlerdi. Size, biz, ben bildiğim kadar gidip kalsı dersi kesilirdi, fendi kim kesilirdi. Bu hayat bilgisi, fendi terkip istasında mühendisleri kesilirdi insan. Ama en azından aşağı sınırlarda hayat bilgisinde mənim aşağıda mənim yuxarı belə bir görüntü olmalıdır, belə bir dərs olmalıdır. İftihar sinirlərdir, sonra biraz yuxarı sinirlərdir olmalıdır, onu da keçməliyim də sizə. Belə uşaqlar, yaxşı, gəlin belə bir məsələ eləyək. Baxın, tutaq ki, 16 yaşınız var, axşam saat 11, kafdə ələkimsiniz, bir qız bir oğlu, təbiyyətə baxırsınız. 16 yaşınız var, diqqətlə buna baxsın. Və bu zaman polisiyə heç bir şey deləmiyiniz, otur söhbət edirsiniz, ulduzlara baxırsınız. Və bu zaman polisiyə yaxınlaşır və deyir ki, durun getdi polis görməsinlər. Və bu zaman sizin polisə deyə biləcəyiniz bir söz varmı? Niyə durun gidək polis bölməsinə? Yolaşıq dedir ki, mən polisə dövəmi mən nəyə gələ atmaqsa, bu da maraqlı bir yaraşmadır. Sonra başqa fikir var, o onlarda. Sən məni apıraqmasa, bilgimə ifadə eləməlisən ki, bunlara xəbər verməlisən. Saat neçə dedin? Məsələ, polis soracaqsan. Soruşursan, mən 7 yaşım var. Neçə ki, 16 yaşım var. Deyir ki, sən 7 yaşında mümkün uşaqsan. Bu vaxtansa olan vaxtın deyir. Bu vaxt sən evdə oturur, çəkən vaxtın sağlamayətə verirsən. Ona duruyor, polis durmaz. Mən izahat yazın görək ki, siz bu vaxtında neyiksiniz? Nə işlə məşğul olur? Deyir, hamza. Baxan təşələr, mən ki, 16 yaş, hətta 25, 30, 40, 45 yaşında rastlaşır. Və çox təhsil olsun ki, polisi qalmanı üçün gedir və polis görməsin, iki zaman yazırlar. Və yaxud da başlı da yallar var ki, amm belə, amm belə, valla heç bir şeylə məşğul deyirik burada. 30 yıl ucuzlara baxırıq, həmin təhsilmə deyirik və s. və s. və s. Onu belə də ki, hala, bu zaman sizin deyə biləcəyiniz nə var? Polisi bitti, sualımız olur ki, bəli, xanım yoluş, xanım bütün qurdu ki, yoldaşımız ki, birinci, kim olmalıdır, sormayaraq, bəskərin çıxan təqdim elə özüdür. Təqdim elədir, duran bölümünün polisi, dolayıqınızda polisdir. Bizdən çox yaxşı. Sonra, bəli, polisi sizdən ancaq nəyə istəyə bilər, maraq üçün? Polisi sizdən sizin şəxsi bəskərini istəyə bilər. Bəskərini istəyə bilər ki, bəskərin var mı? Türk bəskərin yok evdə qalır. İstirahatdır da çıxıcam istirahat edəcəm. Bir, polisi siz deyirsiniz ki, birinci növrəm deyirsiniz ki, mənim istirahat hüququm var. Və mənim istirahat hüququmda konsert hər hansı bir saat göstərilir. Saat 9, 10, 11, 12, mən saat 2-də saat 2-də istirahat edirəm. Və polisə növrəni sualı olursa sizin ki, evdə mənim valideynləri, mənim bu günləri burada olmağımla bağlı, evdə olmamağımla bağlı, sizdə hər hansı bir şikayət edirlərmi? Yox.
onu kabul edemez. Eğer sizin validelerinizde şikayet yoksa, sizin o merhabada sizi polise aktarışa verilmeyse, yaptığınızın yaptığı olmanın o merhabada polise aktarışa verilmeyse, ve polisin hiçbir ihtiyacı yok ki sizi istirahat yüzü olsun. Eğer siz hakta iyi tanesi bir hareketle meşhur değilsinizse. Yani bunu bilmek lazımdır ki samasta problem yaranmaz. Ama bu bizim yurtlarımızda, istirahat yurtumuzda bizim her zaman bir tane bir şey. Laf diyen ki, yani çok şey var. Yani ümmet de aksini görüşemez, bazı uçak değilsin yani. Yani istersen biz yani sevdiğim bir kanal var, benim bilgiyeti olsam bile. Laf veren, tahta veren, akşam vaktinde söz yok yani. Yani koluna girip olsa bile, polis yerine yakınlaşsa da yine eğilir aynada. Yani polisin seni polis bölmesine afanlar, biraz atmaz. Biri bak ki, ama bak ben meramlar var, bunu demezsem bozuyor. Bak biz bazen özünde bilmeden farklı uzanan gülüyor, şıkıra. Yaptı ne geldi, ay sonra kağıt, şıkırı sana, bir şey bilir, kentte makinalar sağlıklı, bir şey daha almasınlar. O bizim dervişimde o şıkırı olan o neden, o ortadan şıkıran şey. O hareketlerde istenilen bak polislere yakınlaşıp polis bölmesine afanlar terbiye geliyor. İstenilen bak. Ve sen ha özür öldürsen, istenilen kaçırıp tutsanızda, neyse feyri yok. Ve diğer derse ki azlattıklarını kuşturur, ve sen sonra yükseltme de sağlar. Sen deyince ki bu nereye bir insan var, getir ki sen onun eserlerine toplanırsın. En iyi şey de mektepler. Zehn vurur da hamı kışkıra bağırır çıkır. Urra, bir muhalde zalsın. Bu da olmaz. Yok ben size, bizden şu an. Bileşsin arkadaşlar. Ümumiyyətlə, gəldə sahibim ki, təhsil almaq, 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 sən olsun dövlətini, yəni ölkə baxsız olsa olsun, ölkə baxsızsa baxın günlər deyək ki, əhzab baxırsa, əhzab ölkədə baxırıq, baxsa ölkədə baxırıq, sen ki, baxın, hep bu rekin bir dövlətli müharibə gedir. Yəni, kafan var ki, orada həqiqi top səsi olanlar və o insanlar, yəni belə sərbəst daha bir sistem olur, yəni təhsil ola bilirlər. Avrupa ölkələrin əksəriyyətində təhsil olur. Yəni, istər orta məktəb olsun, istər deyək ki, ali məktəb olur. Türkiyə kimi ilk ölkə bir ölkədə deyək ki, görsün, yəni, onlarda iki kimi kitabla təhsil kursu olsa belə, amma kitablar pulludur. Tərsilə vazifatı pullu olduqda, valideyn uşaqlarımız orada reklam gedir ki, yəni uşaqlarımız oxturmaq üçün vaxtlar arasındakı vaxtlara pul göndərir. Bunu doktora göndərirlər. Pul ona göndərilir ki, az təminatlı ailələrdə ki, uşağımı oxturmaq istəsələr, yaxud da atar bir hala gəlsə ki, mən pul vermək istəmirəm, mən uşağımı oxturmaq istəmirəm, mənim pulum yoxdur deyəndə, deyir ki, bu evdən oxuru səhəti dövlət qarşılayacaqlar. Həmin o vaxtlara yığılan pulla o kitabların xərci qarşılanır. Uşağın məktəbdə qorunması deyək ki, alınan imkanı olmayanları ki, uşaq məktəbə girə bilsin. Amma bizim dövlət dəstəkləri, yəni sarı təhsil dövründən başlayaraq, bu gün də həmələrlə davam edir, dəstəklər yəni dövlət tərəfindən qarşılanır və həmin o dəstəklərə də kifayət qədər böyük mənə pul bənzərək. Amma sizin təhsil alma hüququnuz, bayaq dediniz ki, yəni ki, pulsuz təhsil alma hüququ. Yəni, burada oxumaq üçün, yəni birinci sinifdən 11-ci sinifə kimi pul vermirsən, azadsan, deyək ki, məktəbin deyək ki, bütün o imkanlarından istifadə edirsən, bir tədris almaq üçün. Bu sənin pulsuz təhsil alma hüququdur. Amma bəzən bir məsələ kompüten bəxtdirirsə, müəllim şagird münasibətlərində müəyyən anlaşılmazlıqlar yaranır və bu anlaşılmazlığın əsas səbəbi şagirdlərin öz hüquqlarını bilməməsi. Öz hüquqlarının əlavə də daha çox vəzifəni bilməməsi. Hər bir insan əgər özünə vəzifələrinin hüquqlarının qorunmasını istəyirsə, tutaq ki, deyirsə ki, mən bir şəxsiyyətəm, mənim hüquqlarım müdafiə olunmalıdır, mənim müəllim üstümə qışqırdı və s. O sözü deyən uşaq birinci növbədə özünə sual verməli ki, mən bir şagird kimi öz dərslərimi yerinə yetirirəm, böyük bir sualı verirəm. Və yaxud da deyək ki, siz bu məktəb birinci sinifə gələndə mən sizə deyirlər, verirlər, məktəbin nizam iqsan qaydaları var. Məktəbin daxili təlimatı var, məktəbin nizamnaməsi var ki, məktəbsi hər bir şagirdin vəzifəsi var, hüquqları var. Şagird bu vəzifə hüquqlarını tələb etməmişdən öncə bir öz dərslərini bir şagird vəzifəsi yerinə yetirməlidir. Sizin də şagird vəzifəsi birinci növbədə oxumaqdır. İkinci növbədə qulaq asmaqdır, üçüncü növbədə də yəni şagird kimi özünü şagird kimi aparmaqdır. Amma biz nə edirik deyək ki, məktəbdə çox zaman? Deyirəm ki, oxumada mənim kimi yazın, azadlıqdır. Hətta siz bunu sözləməyə belə sinifləri çatır. Bilmirsə, bilir. Deyə bilər ki, azadlıqdır. Oxumuram, bir kimi yaz, gedim oturum yerində. Uzanım, mənim sənə bir dəfə iki yer uzaq sənə. Bugün dərsi oxumamışsa, mən üç normal sabah gedim, iki yer uzaq. Sabah eyni şey təkrarlanırsa, Asım müəllim sənin məsələdə rəhbərlik qarşısında qaldıra bilir.
Və rəhbəri də sana sən məsələləri pedagoji şurada qaldıra bilir. Və pedagoji şurada qarşısında qaldırılan məsələdir. Sənə sana məktəbdən xaric olunma məsələn gəlir. Yəni, sənin məktəbin daxil insan insanın qaydalarına tabi olmama məsələsi gəlir çatır. İndi siz bir şey etkiləsin ki, həmin zahı sizin məktəbdə xaric edəndə də sizin şəxsi işinizə yarırır ki, bu məktəbdə okumadığı üçün məktəbin daxil nizam insan qaydalarını pozduğuna görə məktəbdə xaric olur. Siz əmrəsiniz mi ki, sizə hər hansı bir təsir məsələ sabahsızı uzaqlasılığı gəlmələ? Götürə bilər. Eyni şeyini gidib orada təkrarlanmaz. Orada təkrarlananda da o təsir məsələ eyni hərəkət edir. Və son məsələ bizi nəyə gəlçəmişək bu? Son məsələ sizi məktəb psixoloğu yox, şəhərin psixiatrın yanına göndərə demək ki, məktəb psixoloğunun işiniz yoxdur. Göndərə bir şəhərin psixiatrın yanına ki, bu uşağa bir kağız versin, alaş versin, görək ki, bunu birinci sinirdə israf edib qələt edib məktəbə götürürlər. Həkim alaş vermiş ki, sağlamdır. Bəlkə birinci sinirdə sonra yıxılır, başını gəyir, tərəfə alacaq ki, halkın qapsız, açıq qalıb, sifarədə qolun başına sürüb, qolun beynəşi uçub gedib, görə həqiqətən sağlamdır mı? Vay öbündə ki, şəhərin psixiatrisi kağız versin, uşaq sağlamdır. Bax, onda əsrbarın yolda başlayacaq. Onda sizin məsələniz artıq sənin tərbiyə olunan uşaq kimi, bir ümumi uşaq insan insan qaydalarına tabi olmayan bir uşaq kimi düşüb sərmişin polisə. Artıq polis nəzarət altında sən məktəbə gəlirsən və polis gəlib sənin dərsində əyləşir və sənin dərsində öz aparma qaydalarına var. Və sabah üçün məktəbin bir təsbərəsində çevirilir ki, filan gəlir polis aparı gətirir. Deyilir, mühafizəsidir. Deyilir ki, filan problem var. Uşaq özünü atara bilməyir, təlifdir. Artıq bir səndə bir sənə verir, bir səndə o çətin təlifə olmaq uşaqlar var, ha? Sabah o polis oraya bilir ki, bu uşaq bu məktəbin yararını deyil. Amma sən de bilməlisən ki, sən 9 sınıfda ki, məzun olmalısın. 9'da kim yayına bilmərsən dərdi təhsilində. 9 sınıfda gəl, bir şey məktəblərdə bir gəl təhsilində de getməz, bu öz yerində. O polis sabah oraya bilir ki, bu uşaq bu məktəbin yararını, bunu göndərək çətin təlifə olmaq uşaqların məktəbindən. O da bir sənə demək, o kaloniyadır. Məhkədə türmənin bir evi filialıdır. Ora girsin artıq, orada ki artıq xanımlar çox orca əlif gəlməli, artıq gəlib dairə gözlürsən orada. Məhz burada, orada nazınla nə başına oynamaq söhbət yoxdur, ayrılın qadasını alalım. Sən mənim zamanda qoymuşsun, yoxdur, kesin olur. Amma mən sizə bir şey də deyim, mən sizə məhkədə heç bir məlumiyyət, heç bir məhkəd rəhbərliyə o sahədə gözü satmıyor ki, sizi sinirdən bəzən biz gördük ki, anlaşılmazlıq da yaradır. Onu da bilin, onu da bilərsiniz. Yəni, mən sizə biz tərəflərin dediyim ki, o bir tərəflər deyir. Yəni, mən heç bir tərəfi müdafiə eləmirəm. Yəni, o tərəfə var ki, tutaq ki, bəzən deyir ki, sən sizə səs salın, tutaq deyir. Məlumə altında deyir ki, tut çıxı belə. Sən də belə ağına baxıb çıxırsan, sən gör, çıxır çıxır, hələ, gerə qədər eləcələr, çox ağır. Sən dedir ki, məlumə ki, mənim 45 dəqiqə mən təəssüf sinirdə oturmalıyam ben. Əgər mənim şəxsi hərəkətlərimlə bağlı şikayet yəni, sən sənəyət gəlçat. Amma, sən o fikirləşdir, o tərəfdə var ki, sən artıq çıxmıram, yəni o çıxdığı müəllim əsəbəsi mənim səni çıxartıb görə. Sabah sən gedib valideyni sənə şikayət verilər ki, müəllim məni çıxarıb, qanun sunurlar. Mənim hüquqi şagird gibi təhsil alma hüququm pozulur. Çünki mən o səs sağladım, mən kimi dərsində mənə qarşı böyük məhəbbətim var. Kimi fəndilər mövzuda da bir halda gedirlərdi, o dərsi təbəzirlə gözlüyünüz. O dərs gəlib çatıb məni, müəllim xoşu yola saldı ki, xoşu gəldi, getdi. Mən onu öyrənmədim. Bakıda bacım mənə sual vermiş ki, halda gedin, axı mənim iki mənə yaxşı bilim var. Ama gəlir, mən aşıq bacıma deyə bilməyəcəm. Yox, sən mənim bu bacım gəlir, gözü gölgələrdi. Sən uşaqlar yanında mənə təqiq elədi. Sən mənə çıxartdın belə. Bəli, bu sənin yuxu pozdur. Amma indi gəlin görək ki, tutaq sabah məsələ gedib böyüyəndə, məktəbin insan insan qaydalarında müzakirə olanda, müəllim bir demək sözü olacaq mı? Bəli, olacaq. Müəllimin nədir ki, müəllimi? Müəllimlə bərabər sizdə o 30 dəfə şagirdin də deməyə sözü olacaq. Nə deyəcəksə, müəllim sən təqdir elədin birinci. Çünki müəllimi özündən çıxartdın, müəllim bir müəllim kimi sakit aurasından çıxdı, əsəbləşdi, müəllimin sağlamlığı hüququna ziyan verdi. Müəllim sağlamı pozdunmu? Əsəbləşdi, qışqırdı. Birisi de insan yani boş boşuna qışqıranda ya da boş boşuna güləndi, insan o bədəndə olan hüceyrələr ki var, yaşam hüceyrələri, o 1 milyona yaxın hüceyrə məhv olur gelir. O hüceyrə də sonra bərpa olunması biraz müşkül məsələdir. Artıq bir müəllimin 1-2 il ömrünü sən aldın. O ömrü sən qaytara bilməyəcəksən. Getdi mi? Bu bir. İkincisi, sən müəllimin bir şəxsiyyət kimi sinirin qarşısında alçatdın ki, müəllim özünü o yerə qoydu, o sənə qışqırtdı. Bu da iki. Üçüncü sinirdə səndən başqa 30 dənə uşaq var idi.
O 30 dənə uşağın da eyni qayda təhsil alma hüququna mani olur. Çünki müəllim qışqırdı, dərs pozuldu, dərsin 10 dəqiqəsi getdi, dərsin məsələn maraqlı yeri getdi. O uşaqların ona siz olan uşaqlar heç bir dəsə qulaq asamayacaq. Gördünüz mü? Bunu sizə heç kim də anlatmayacaq, anlatmayın da. Çünki nə bu kiməsə sərfini gələ bu formada anlatsam, nə də kimsə özünə borc biri bunu gələ alsam. Amma mən sizə borc bilirəm ki, mən sizə olduğu kimi deyəm ki, sabah bilin ki, kimisə gəlib toxunanda, sevdə nəyəsə pozanda, nəyəsə eləndə, bilin ki, o iki tərəflidir. Necə ki, o medalyonun iki tərəfi olur da, pulun iki tərəfi olur. Sən öz tərəfini görürsən, mən də öz tərəfini görürəm. Amma bir üçüncü adam gələndə, onun fırladığı hər iki tərəfini görürəm. Yəni, sabah sizin işiniz, yəni, böyüyəndə, bu siz baxmayın da ki, televizyonda göstərirlər ki, müəllim gəldi, hissələndi, şagirdi, çoxundan görür, müəllim xaric elədilər, sınıqdan tutarı getdi. O müəllim, düz istəyirəm, yəni ki, yəni, o ağrısız müəllimdir ki, yəni, özünü müdafiələn. O axıra kimi gedir, məsəl üçün, yəni, necə müəllimin məhsirində xaric elədilər, müəllim məsələsi gəldi, müəllim də özünə deyən zərər kimi şagirdin valideynindən eyni şeyi tələb edə bilər özünə qarşı. Öz hüquqdan müdafiə edib və məhsirə yerində qala da bilər və onu heç kimdə çıxarır məclisdən. Amma belə hallar olur və biz cəmiyyətdə biz televizyonda görürük, sizin o filmdə görmüş şeylər kimi aslında şoudur. Realitədə də bir şey yoxdur. Yaxşı bir hüquqçu nasıl olsa, yaxşı bir vəkil olsa, o məhsirə müdafiə edə bilər. Yəni bu şeyləri bilmək lazımdır ki, uşaqlar gəlir. Mənim hüquqlarım deyəndə belə bir şey var, deyir ki, sənin hüquqların, sənin qarşındakı olan insanın hüquqların sərhəddinə qədərdir. Elə bilin ki, biz Azərbaycanın Gürcüstana keçmək istəsən, elə deyəm mi? Baxma, Gürcüstan bizim qonşumuz da, yaxındır, elə deyəm mi? Qazaqda yaşayır, Akistafan deyək ki, məsələn, böyük keçisində yaşayan bir insan, kənd, oradan Gürcüstan sərhədində zamora atlasan, iki dəqiqəlik yoldur. Tutaq, gəlir ki, mənim pasportum yoxdur. Oşun, sonra olanda xəbər verirəm sənə. Mən Fonsulyan günlə gelin Gürcüstanda Xacaburi yerinə keçirir mən. Zavonun üstündən gəlir, deyir ki, mən o məhdud üstünə atlayım, keçirəm o tərəfə. Sakın da ki, bala, insan, hara gitsin sən? Biz hara gedirəm, deyir, bu Gürcüstan da necə bu bura? Zavonun üstündən gəlir, bir ola bak, sən həp var. Qayya da atma, hara gitsin. Demək, mən həm məsələdə, ha? Sən hüqud onun kimi şey. Az vaxtı deyək ki, biz alır. Alır bir şey. Sinirdə olan bir məsələ gözlü qabana gəlir. Oğlan oturur, oğlan qabana kız ayır. Əşəm pancıq deyir, bu saçda görürsün. Biz de sizin, ben de sizin şahidin olsun. Yani ben diyorum ki, ben İmam Özal'da olmuşam yani. Yani o bir mehdi okuyucuyla sahip olmuşam. Çok tersi olduğu için, benim hukukumda anlatan olmuyor kardeşler. Anlatsana bir videoda fikirleşirim ki yani. Ben de öz oğluma izah ederim. Ve o çalışırım ki, bir şey izah edeyim. Bir de fırsatı izah edeyim. Sonuçta ben de dedim ki, sen de şahit olmuşsan. Ben de dedim ki, sen sanki şok olmamışsın zamanında. Valide tarafında için narazılığı olsun diye bir mektedir. Bir müəllim o okumaya meseleler vardı vesaire vesaire. İndi baxın, oğlan uşağa yaxınlaşıb ki, oğlan bu qızın yalasını sazın dağıtdır. Bir sazın da zarafat edir, bir sazın. Altı zarafat. Sabah bakıldır, istəsə əgər, bu oğlanı məhdiləndirir. İstəsə əgər, ha. Məhkəmə səviyyəsində qaldırsa, problem oğlan üçün. İndi mən kim deyir ki, baxın, bu qızın sazın dağıtdır. Belə deyil, aslında ki, bu oğlan qızın sazın dağıtdır. Bu qızın, bu oğlan hansı tarafı olmuş olur? Bak ders prosesi giydi, dersin şimdi ben yerinde. Onun onun sasını taktı, kız söyledi ki ben sana ben ellemeyim, şu an tersin alma hürriyetini, o dedi ki ders içinde ve hapsi o tersin alma hürriyetini getti. Bir sonra... Şahsı dokunulmazdı. Şahsı dokunulmazdı ki yani. Bu iki. Sağlamlı. Tamam diye ne sağlamlı diye ne çok sasını taktı. Ulan. Ne de? Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə. Qalar, Fransa, baxın ha. Bana yenə deyirəm sizə. O qızın saçın yalasını dağıtdı. Yalasını, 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 yalasını dağıtdı. Siz dedik ki, salam, razı yaparsın, salamda yüzü topun. Ama salamın adı da onu vurmadı, baxın ben bunu. Biz zərər getirdi de baxın onu. Boşta da qanamadı, yalan adı. Ağlamadı. Ben de, o psikoloji yok hala bu arada. Misal tutuyor o insanda yani ki. O insan olan desin ki
utancaq uşaqdır deyə bilirsiniz. Lazım onu içinə sala bilər, ta ki onu özünə qəti təhqir hesab edə bilər. O təhqir də onu bilib psixoloji problemə bilməyə bir xanım yarada bilər. Və s. hətta bunun ən azı dartanda, ən azı dartanda bu hissini də bu incidirsə biləyəmi? Dartanda bu beynində doğulur. O da bir sağlamın bir formasıdır. Yəni də axı dediyi ki, da hiss etdi, hiss edir, hiss edir, canlıdır. Hiss etməsədir bu. Sonra fərdələrdə bir tasımsa, bir tərsindir. Tasımı da açma yaxud da. Yaxud da xat keçirdi, gözüm bozuldu, biraz sunkarı götür, sifatim bozuldu. Alardı və səndirsən. Yəni bu şeyləri yadda saxlayaq. Ulan sən şala. Özmə, adi bir şeydir. Sadə bir şeydir, dedin mi? Bizim bəzən özümüzün aslı olmayaraq etdiyimiz xırda bir öz adım qarabaqda əsbət növ bir yurt olmuşdur. Və ona görə də burası şala. Mən çox istərdim ki, orta məktəbdə keçirən dərsdə, yəni sırf hüquq, hələ hüquq izahlı olmalı əli uşaqlara. Sırf tanımaqlı izahlı. Ha bizim konstitusiyamızda mən sizə tam səhvliyim, yəni əsası bu öndə tərəfindən gəlir, koordinasiya ilə başda Heydər Əliyev nəzarəti altında yazılan yəni bizim konstitusiyamız dünyanın ən mükəmməl qanunu verildiyidir. Ən mükəmməl. İndi onu kimsə əməl edir, kimsə əməl eləmirsə mənim ondan işim yoxdur. Amma kitabın özü, konstitusiya kitabının kimsə səhvdası olsa və Avropanın ən bəhtirən ölkəsi Eyyubi ilə Qısa Uyqlar sahəsində bunlar ki, siz ne için tanımlarsınız? Orada çok böyle, orada yafir edip gibi kışkırır insan yoklar orada olmasına. O ülkelerin kanun verisinin asıl olsun, görürsün ki hep o insanın kanun verisinde siz korkun tutmazsınız. Bizim yazdığımız kanunlara hiç bir korkun yok. Bizim kanun verisinde kanunlarımızda olan bütün müddaların 99% sırf insan hüquq ve azadlıklarına hesap olunur. İnsanlara kanca. Yani bak o, ama başka kanun verisinde de ki misal tutur. O ikinci şahsı diye ki misal tutur. Yani, zərər çəkmişdən daha çox zərər verən şəxsin hüquqları daha çox qorunmuş olur. Deyək ki, misal üçün, kimsə kimisə vurdu, bıçaqla vurdu, öldürdü deyək. Misal üçün. Orada o vuran adam ki var ki, onun sağlamlığına ziyan getirib, onları qanun bildirir, mən o insanın da hüquqları deyək ki, qorunmuş olur. Amma bizim qanun bildirdiyimizdə daha çox deyək ki, o zərər çəkmiş insanın ikinci tərəfi yəni, hüquqları daha çox müdafiə olunur. Bu əsr o deməkdir ki, yəni sizin yəni sabahda bir mən sizə qarşıdan nəsə hərəkət edəndə mən yox, əgər bunu mən etmişəm deyəcəm, mən burada mənə deyək, siz mənim müdafiə üçün mən bir şey tapasam. Amma sən öz müdafiə üçün bir beş dərəcə tapasam. Və sonda beşi birə qarşı nisbəti yaradır. Yəni sonda hər ikimiz yəni bir cəzalansam belə, yəni mənim cəzalanmam sənin cəzalanmasından daha ağır olacaq. Bu bizim qanun verildiyində, bax, mükəmmək burada bax, bu yazılır. Kim deyə bilər, bizim qarşıdan bir damaq yazılır. Hə? Hə? Olsun, abi, ne səkdi? 95. 1995-ci ilə 12 noyabrda Anadolu Efesinin, yəni, ümumilin ne dedi, Heydər Əliyevin bir albasitə, təşəkkürsün nəticəsində və bir albasitə onun nəzarəti altında dünya qanun verildiyində baxdılar. Dünya qanun verildi olan boşluqları bir də özləri faydalanışdırdılar və ən mükəmməl bir insan və hüquq və azadlıqlarını özünü əks etdirən bir sənəd hazırlamışlar. Bu da olanın konstitusiyası. Mən sizə məsələrdim olur ki, ümumiyyətlə. Bu da notəni siz keçməsələr ki, gedin onu tapın, oxuyun. İnternetdə bu qıdaqları ki, verir, bu Xega, Xega kampı oyunları, yaxud da o kızlar seriallara baxana kimi, oturub o vaxtınızı həsr edin ona, axtarışı verin konstitusiyası və konstitusiyada olan hansı bir daha geniş şəkildə açıqlaması bilmək istəyirsiniz.